Sən proqnoz verirsən, amma düz çıxmır. Amma Nadim proqnoz verir, düz çıxır. Sən cəmaatın cibinə girərək gedib orada burada istirahat eləyən, ora bura açıq bilirsən də. Xalq artistləri daşıyan elə adamlar var ki, hər kəs onları bilir. Nadir onlardan çox üstündür. 2-3 il uzaq başı, ondan sonra gündəmdən birdən-birə o düşəcək. Bugün mən İlahə Nizami qızı və o, təbii ki, sual verəcəksiniz, o kimdir? O, Azərbaycanın bir nömrəli proqnozmeni Nadim Alixanov. Mənim atamın da adı Nizamidir. Mən Nizami oğluyam, Nadim Alixanov. Niyə proqnozmen? Bilirsiniz, mən tək ekstrasensik olaraq hisslərdən danışmıram. Mən psixoloji söhbətlərdə aparıram və politoloji söhbətlərdə aparıram. Mən ekstrasens da olsam da, ha belə də mən psixologiyanı da oxumuşam, psixologiyada qutarmışam. Və o yüzdən mən həm psixoloji analizlər eləyirəm, gördüyü bir, hiss etdiyi bir şeyi, həm də durumu politolog kimi də analiz, düzdür, politologiya oxumamışam. O yüzdən üç növdən yanaşaraq mən proqnozları verdiyim üçün proqnoz mən, yəni ki, proqnoz verən adam da, yəni mən əslində kişi proqnoz verən bir kişi olaraq adlandırır. İndi bəzi kişi altında çox şeylər var. Bugünkü gün mən də proqnoz verirəm deyə ortalığa çıxırlar. Elə bil, biraz müəyyən dərəcədə kinayəli danışdın. Sanki belələri də var kimi. Bugün ekstrasens dediyimiz çox insanlar var. Dediyimiz deyəndə, yəni onlar elə təqdim edir. Mən ekstrasensəm, mən ekstrasensəm və s. və ilaxır. Və hətta bir ekstrasens ki, onu artıq belə deyə, Rusiyada yaşayır, Azərbaycanda da çox yaşlanırlar. Zirəddin müsahibələrinin birində səsləndirmişdi ki, mən özümdən ötə ekstra görücü, ekstrasens tanımıram. Mən Azərbaycanda tanıdığım bir görücü vardı, bir fenomen vardı. Bir ekstrasens vardı, Allah ona rəhmət eləsin. O da Etibar Elçin idi. Etibar Elçin səviyyəsində və yaxud da Zirəddin Rızayev səviyyəsində oğul tanımıram. Belə çıxır ki, Azərbaycanda baxıcı, falçı, ekstrasens yoxdur. Tanımıram belə birisini. Düzdür, mən izlədim mənim barədə dedikləri. Həbələ psixologiyadan da mən bəyaz söhbət açarkən mənə dedik ki, diplomu göstərsin. Birinci, ekstrasensin psixologiya diplomuna nəyə lazımdır? İkincisi də ki, əgər o diplomu mən göstərsəm, sən bir dəfəlik ömründə də gəlib üzr istəyərək yox olacaqsan mı bu yalancı həyatınızdan? Üçüncü də ki, onun həyatı şovdur. Nadim demək istəyir ki, Zirəddin Rızayev bir şoudur. Çünki o özü şarlatan kimi hərəkətləri ilə özü sübut edir ki, artıq mənə diplom göstər, məndən o yana yoxdur, mən güclüyəm, mən danışmam. Heç bir kəs mən güclüyəm, mən danışmam. Bəli, o deyir ki, Azərbaycanda məndən ötə ekstrasens yoxdur. Ukrayna savaşı başlayanda mən dedim ki, bu 3-cü dünya savaşa gedib çıxacaq. Dedi ki, həmən sizin ad çəkdiyiniz adam. 24-cü gündə görəcəksiniz qutardı. Sonra da nə açıqlama versə yoxdur. Hansısa deyir, bir ölkə deyir, ilk olaraq falan raket bıraxdı da deyir. Hələ kim üçün hər gün təzə bu raket bıraxır? Bəs sizə güldürmədəsiniz. Yəni, sən savaşı qutaracağından danışdın. Bilmədin necə özünə apravit eləyəsən, ruslar yəni, təmizə çıxardacaqsan. Özünə haqq qazandı. Hə, götürürdü, raket bıraxdı. Yəni, bunu millət özü görür də. Sən proqnoz verirsən, amma düz çıxmır. Amma Nadim proqnoz verir, düz çıxır. Nadim, bu arada proqnozlara gəlincə, sən yanılmıramsa, məhbuslar haqqında da bir proqnoz vermişdin ki, azadlıq olacaq, amnesiya olacaq və hətta demişdin ki, ikisi çıxacaq, ikisi qalacaq. O qalanlardan biri yanılmıramsa elə Ata Abdullayev idi, əgər yanılmıramsa. Bəli, səhv etməsə aparıcı Lamiya xanım olmalıydı və mənə demişdi ki, 4 dənə adamın adı çəkdi, siyasi məhbus da var, o da var və onların ikisinin adını çək, Niyamətdin dedim içəridə qalacaq, bir də Atab Abdullayev içəridə qalacaq. Tural Sadıqlı idi səfir, o çıxacaq dedim, bir də o Əli Kərəmlinin mavinlərindən var idi, dedim o çıxacaq. Bir paylaşım.
paylaşım gördüm. Sən avtomobil idarə edərkən belə bir paylaşım eləmişdin ki, bilmirəm hansısa tarixdə xəstəlik gəlir və bu kimi şeylər. Və bugün artıq gündəmdə olan bir çox üzücü bir xəbər var ki, meymun çiçəyi deyə bir xəstəlik yenidən belə deyək dünyanı bürüyür. Koronavirusdan sonra hər hansı bir düzdür, çox apasını olar olmaz deyə bilmərəm. Bu, yara tipli bir xəstəlik ola bilər. Əsasən də uşaqları təmizliyə riayət eləməliyik. Xanım, o 26 oktyabr 2020-ci ildə verdiyim proqnozdur. Yəni ki, Instagramda tarix vardı altında. Mən xəstəlik gəlir demədim. Mən yara tipli xəstəlik yara gəlir. Tipli, bəli, mən sadəcə ola bilər biraz yanlış hatırlayıram. Mən konkret olaraq dünya üzərində heç kimin demədiyi proqnozda bu, heç bir kəs. Bizim bir media nümayəndələri, bizim saytlar hansısa bir adamın dediyi bir kəlməni oxşar olanda bir Türkiyədə, İngiltərədə, Rusiyada filan tarixdə filan şey demişdi deyə hər yerdə paylaşır o şey baş verəndə. Amma Nadim Əlixanovun dediyi 26 oktyabrda dediyi bu koronavirusdan sonra yara tipli xəstəliyi gələcəyini hiss edirəm və bugünkü gün dünya gündəmində yara xəstəliyi gündəmdədir. Bundan çox adamlar, çox yox, məni tanıyan bir iki dənə adamdan başqa heç kim bu barədə açıb soruşmur ki, ay Nadim, sən o qədər proqnozlar verirsən, konkret olaraq düz çıxır. Oradan da belədir. Yani. Və hətta yara tipli xəstəliyin olacağı qədər 2 il bundan əvvəl verəsən, o bugünkü gün düz çıxsın, bundan danışan yoxdur. Nədən bugün blogerlər və yaxud belə deyə, hər hansısa bir bəzən belə açıq danışaq da mənasız paylaşım eləyən insanların baxışı daha çox olur? Mənasız insanlar çoxalıb, birincisi. Çünki son 25 ildir dünya çapında insanların təhsili yox dərəcəsinə olub çıxardıb. Yəni, elmsizlik baş verir. Və bunun da başında hələ o TikTok kimi, Instagram kimi onu yaradan o saytların maraqları durur. Bir insan sənin arvadındır. Sənin arvadınla sən hansı kravatda yatır? Sən hansı gəmidə şortikdə gəzir? Bizə nə? Və ona baxanları da çox olduğu üçün o kimi şeylərə. Təbii ki, bu cür sözlərə çoxuna xoş gəlmir və o cür blogerləri də o cür insanların çox baxdığı üçün mənim dediyi sözləri ləzzət eləmədiyi üçün bizim kimi insanları paylaşmır və o cür sifətli, min cür oyundan çıxanlar bugün gündəm zəbd edir. Nadim, bax, bu yerdə istəyirəm bizim dostumuz Nadir Qafarzadənin bir paylaşımı oldu bu yaxından, tam elə sənin dediyin kimi. Dedi ki, mən TikTokdan pul qazanıb evə gətirdiyim gün özümü asaram. Yəni, mən onu qəbul eləmirəm və bəzi show biznes nümayəndələri ki, var idi, zamanında kişi-kişi danışıb, Nadirin sözləridir bu, təbii ki, onun sözlərini təkrarlayıram. Bugün 100 oyundan çıxıb, TikTokda 100 oyundan çıxırlar, baxıram, gülməyim gəlir. Nadir Qafarzadə müğənnidir, özü də özünə öz yaraşığını, öz gözəlliyini qoruyan bir müğənnidir. Mən çoxlar onu sevmir, çünki o da qırmızı sifətdir, düzü deyəndir. Mən ona hörmət edirəm və çox da istəyirəm. O cür adama sözü deyənə də çox adam nəbrot badirka dəstək durmalıdır. Düz də normal yerində deyir adam. Mən də razıyam. Nadirin TikTokda 90% bugün kimlər nə oyundan çıxır. Bəli. Və sən özünü onların içində görürsənsə, sən də onların tayınısan. Və hər cür oyundan çıxıb, əgər çörək qazanırsansa, sənin öncə son yolundasan deməkdir. Sən bir yaxşı mahnını oxu TikTokda geçsin, problem yoxdur. Mən də proqnoz paylaşa bilərəm. Amma TikTokda gündən axşama can yatırsan, yalvar, bənə də qabağıma bəzi hallarda çıxıb ki, ay, nə bilim, dəstək dur, o, bu, gic-gic, buralar açıq qızlar çıxardırlar, danışdırırlar. Sən ölkənin tanınmış aparıcısan, müğənnisən, bəzilərə aid. Siz çıxırsınız. Model altında quşları özünüzə efirə qoşursunuz. Nədir ki, onun reklam eləyirsiniz, axşam da ondan nə bilim nə oyundan çıxacaqsınız. Ya da ki, 5-10 manat qazanıb evə aparacaqsınız.
Yəni düz deyir da oğlan. Bəli, mən Nadirin burada dediyinə razıyam. Düzdür. Ötən verilişlərimizə Nadir deyəsən bir balaca incimişdi, amma yenə də alternativ olmağa çalışıram və Nadirin bu sözündən razıyam. TikTok-a niyə biraz biz gülünc mənbə belə şey kimi baxırıq da, nanormal bir sayt kimi. Orada nanormal adamlar nanormal şeylər paylaşır. Sən də onların tayı olaraq o şeyi eləyirsən. Proqnozu paylaş, mahnını paylaş, biz hə. Amma orada çox şeylər lazım. İndi Quvation proqramı... Giveaway-lər var, hə, bu arada ona da gələcəkdim. Yaradılır. Necə yanaşırsınız giveaway təkliflərinə? İndi deyim, çoxlu işsiz gəlinlər, arvadlar, evdə oturanlar düşünür ki, bu giveaway-dən bir telefon nəsə qazanacaq. Hı-hı. Əslində bunlar öz vaxtından da itirir. Psixologiyada pozur. Mən düşünürəm ki, bu bir pul tələsidir. Yox, söhbət bu keçirdəndən yox. Ona baxan təbiqətdən gedir. Onları nə qədər adam izləyir? Bəli. O adamlar nə edir? Təkrar edirəm, bəyaq dediyini. Öz arvadları ilə bir çoxu, ya da ki, adı ər sevgili qoyulmuşları ilə orada-burada gəzir. Güya bunlar da çox belə, sən savremenni, dünya görüş, brendən zaten başı çıxan adamlardır. Büyük yerlərdə istirahətlər eləyir, nə edir? Onların hamısına aid deyil. 90%-in keçmişini biz Azərbaycanda çox adam gözəl tanıyır. Kim olmuşsunuz? Və bugün sizin əlinizə şans düşüb Instagramla TikTok kimi şəbəkə yaranıb, özünüzü qoymuşsunuz ortalığa və olmuşsunuz, adınızı da qoymuşsunuz. Ay, nə bilim, mən bu yaxınlarda ekstrasens olaraq proqnoz verən bir adam olaraq, mən də təbii ki, istədiyim öz səhifəni qaldırım. Dedi ki, QVV verilişlərdə var, şey var orada, siz şey eləyə bilərsiniz də, o sponsor kimi olursunuz insanlar. Mən birinci onların izləmələrə baxdım. Çoxu bilirəm ki, tam olaraq kütlə proqramlaşdırma var. Fake izləyici var. O qədər də, hətta öz izləyici sayı da proqramla artırır. Like-ı da, baxışı da. Çünki təsəvvür elə ki, 200-300 min baxışı olan yerdə 80-50 kommentari ola bilməz. Bəzilərində 17-18 kommentari var. İndi bugünkü günü QVV keçirdənlərə deyirəm. Yəqin mənə bunu işidəndən sonra oranda bir çarə qalacaq. 4-5 nəfər 30-duracaqlar yazdırım. Sözümün mənası odur ki, mənim 160 min hal-hazırda izləyicim var. Baxıcıyam, ekstrasiyasam deyə çoxları orada mənə belə takib eləməsə də, amma məni onlardan da çox izləyirlər. Çünki rəyadığı yerləri, bir gündə 20-30 min, 40 min baxış verməyə bir ekstra ses mənə də az baxmır. Sözüm o QVV-yi keçirdənlərə vaxt ayıran, onlardan özünə 5 manat qazanacaq deyilən oranın o savadsız cahil kütləyədir. Sən onun dalını izləyirsən. Əvvəl onun bir bax da o adam güya hansısa adalarda istirahətlər eləyir, güya bunlar. Abala, buralara çox yerləri açıqdır. Əgər bir ailə simbolu varsa, onun ailəsini çöldə qoyub, bir mocur qazanıb yaşadığı puluna. Nadim, QVV-nin əleyhinədir. QVV-nin keçirdənlərin 90% keçmişinə bax. Ha belə mənə deyəndə ki, biz ekstrasens səhifəsini orada istəmirik, reklam eləyək. Mən baxdım, dedim, yəqin dindar xanım olar və ya, özür istəyirəm, çox namuslu biri olar. Amma baxanda o mənə o söz deyənləri görürəm ki, hər yeri çöldədir, amma Nadim ekstrasiyiz. Yəni, elə bir anlamına verdim ki, mən dedim, sən cəmatın cibinə girərək gedib orada-burada istirahət eləyən, ora-bura açıq birisən də. Amma Nadim cəmatı proqnoz verən. Cəmat, demək istəyirəm ki, bu cəmata bir söz. O QVV-lərin baxıb, başını oralara baxıb, nəsə telefon onu bunu odub özünə bir güzəran qurduğunu düşündüyücə, siyasəti izlə. Nadir Qafarzadə, əməkdar artist, yəni illərdir gözləyir və düşünürəm ki, adam buna layiqdir. Alacaq mı bu adı? Alacaq. Mən ona alacaq və onun almasından yanayam və onun üçün xalq artistləri daşıyan elə adamlar var ki, hər kəs onları bilir. Nadir onlardan çox üstündür.
Niyə də yox? İstəyirəm biraz belə deyək, siyasətdən, politologiyadan və ekstra hisslərdən. Sonunda yəqin proqnozlar təbii verəcəm. Təbii ki, dəyərli izləyicilərimiz, sonda Nadimin öncə görücülüyü var, xəbərləri var ki, onları sona saxlamışıq, bizimlə qalın. Nadim, show biznesləri necədir? Show biznes nümayəndələrindən ad çəkməyə də bilərsən. Yanına gələnlər olur mu həyatından bağlı? Çox. Nə bilim, olur. Yox, show biznesdə hörmət elədiyi, çox istədiyi dost şəxslər də var. Amma nə olsun ki, yanıma gəlir, baxdırıb, baxdırırlar, heç hörmət eləmədikləri də var. Onda hə, gəlib baxdırırlar, düz çıxır, amma hörmət eləmirlər. Yox, niyə eləmir ki, mən öz... Maddi baxımdan deyil. Yox, maddi baxımdan kimin, mənim kimə hörməti varsa, onları qəbul edib, pulunu almıram, baxıram. O da mənim xeyir işim nəsə lazım olanda yox demirlər, sağ olsunlar, gedirlər harasa deyərlər. Bir əli yuvar, bəli, əli deyilsin. Amma qaldı ki, elə adamlar var ki, pulunu deyirəm, pulunu alıb qəbul edirəm. Yəni ki, qəbulun qiyməti də. Nadim, gəl səninlə birgə bizim 5 klipimiz olacaq və o klipdə yer alan müğənnilərimiz var. Səninlə birgə istəyirəm həm müğənnilərimizin bir balaca baxaq görə proqnoz nə görürsən, nə görmürsən. Eyni zamanda da istəyirəm onlar haqqında səndən bir rəy alam. Azərbaycanlısan, Azərbaycan show biznesini kənardan izləyirsən. Görmədiyimiz nəyi görür Nadim? İndi isimləri çəkəcəm və biz səninlə birgə onları müzakirə edəcəyik. Müğənni Damla bugün gündəmin əsas isimlərindən biridir. Nadim Damlanı tanıyır mı və münasibəti? Onun əsl adı Damladır ki. Əsl adınla müraciət edə bilərsən. Bildiyinə görə Damla bunu gizlətmir. Efirlərdə əsl adını açıqlayır. Yox, mən sizdən soruşuram. Onun əsl adı nədir? Məsumə. Ona niyə Damla deyir? Çünki artıq show biznesdə onun bəlli bir adı var və hər kəs onu o adla qəbul edib. Niyə görə, hardan o ad necə yarandı? Yəqin ki, bir proje olub, bunu da belə deyib, bu projeyə gətirənlər var. Yəqin ki, deyiblər ki, belə olsa daha yaxşı olar. Bilmirəm, öz adımdan danışıram, Damlan, yəni mənim rəyimdir. Mən Damlanın mahnılara qulaq asmamışam, bir-iki dəfə qabağa çıxıb. No, mən o tipdə mahnıları xoşlamıram. Qadın kimi, insan kimi hörmət qoyuram, tanımıram belə şəxsən kimdir, nədir. Mənim yəni Damla... Amma ifasını bir kənara qoysaq, bir xanım kimi Damla heç bir zaman hədəqəsini aşmayıb. Yox, mən müəyyən etiketlər var. Onları heç o qızın siyasətini sevirəm mən. Açıq etiraf eləyəcəm. Ən azı bax son günlər Elza Seycahan bilirsən, ona da yanaşma bildirəcək. Elza Seycahan respublikamızın əməkdar artisti. Niyə vurğulayıram altının belə xətt çəkirəm. Son bir ayı Elza xanım doğrudan da gərəkməyən bir addım idi. Hətta evladı belə efirə qoşulmağa çalışdı və dedi ki, gələn gərəkən bu gün əgər mənim ölkəmin əməkdar artisti oturub baxın, necə, kənardan necə görünə bilər bu? Respublikanın əməkdar artisti oturub pulsuzluqdan və imdaddan, köməkdən danışırsa, o doğrudan da buna ehtiyacı olan insanlara nə deyək onda? Və Damla, niyə gəldi Mezi xanıma? Damla bu an aparıcı səsləndirir ki, Damladan bir dəstək gəlir. Mən düşünürəm ki, bu Damlanın çox siyasi bir addımı idi ki, mən də onun yerinə olsam elə eləyərdim. Yəni, zamanında məni bəyənməyən Elza xanım, ki, Elza xanım dəfələrlə bunu vurğuluyurdu ki, bəyənmirəm, dinləmirəm, biabırçılıqdır. Amma nədənsə Damladan gələn o iyanəni, belə deyək, o əmanəti aldı. Bu şovdur, yoxsa həqiqətdir sizdə? Yox, doğrudan da Elza xanım aylardır, günlərdir. Yəni, belə bir şey baş verir. Bəli, anası üçün yanılmıramsa. Mən baxmamışam. Bizim bu verilişlərin birində, belə deyək. Mən efirə baxmıram, mən sosial şəbəkələrdə də qabağıma... Elza xanım günlərdir verilişdədir və xalqdan imdad diləyir. Qədəm xanımın verilişlərinə baxmıram. Amma bax məncə, çünki Xoşqədəm xanım digər aparıcılardan fərqli olaraq doğrudan da orada reallıq çoxdur. Ola bilər. Və insanlara dəstək çoxdur. Mənə elə gəlir ki, Elza xanımı yəqin ki, ora kimsə onu yəni şov xarakterli olaraq salıblar ora gündəmə gətirməkdən ötürü. Mənim şəxsi fikrimdir. Və bundan da gündəm özünə bir tərəfdən qazanır. Bir tərəfdən də mənə elə gəlir ki, sizin dediyinizə görə deyirəm də, yəni əgər millət tənqid eləyirsə, deyirsiz filan verilişdə, mən o verilişi izləməmişəm, izləmirəm. Onu ora çıxardana da pis baxıram, əməkdar artistin o cür eləməyə hərəkətə də pis baxıram. Əməkdar artist bu bir güyük bir qələbə çalmış ölkədə o vəziyyətdə olmamalıdır. Tənhalı, bataqlı
Sevda Yahyayevadır, ailə qurub və belə bir şərh yazıb. Subaylıq sultanlıqdırsa, evlilik padişahlıqdır. Sevda Yahyayevanın ailə həyatını necə görürsən bir proqnoz mən ekstrasens olaraq? Allah, çünki bu haqda da çox danışdılar. Allah xoşbəxt eləsin. İndi onun evlilik həyatda necədir, necə deyil, necə alır, nə almır, nə ləzzət alır, yəni ləzzətdən gedir də söhbət, hansı ləzzət alır, almır, o özü özlüyü ilə deyir də, yəni ona deməyə. Qaldı ki, kariyeri cəhətdən desə, təbii halda ki, bu uşaq istəyir uşaq olmalıdır Allahın izniyinə, o da olacaq. Özdə, mən indidən bax deyirəm sizə, oğul uşaqla qız, iki uşaq olacaq onun. Azərbaycanın sevilən səslərindən biri, əminliklə deyirəm ki, səviyyəli kütləsi olan bir xanım Samira Ali Məryam. Bizim müğənnilərin içində ən çox qulaq astığı səslərdən də biri də həmin Samira xanımdır. Çünki onun qəribə bir səs tembri var. Və xanım özü də çox bəzilər kimi süni sifətlərə girən deyil. Normal bir xanımdır. Və amma nədənsə onun o səsə uyğun olan onun o qədər də böyük gündəmi yoxdur. O daha çox yuxarılarda olmalı idi. Gəl, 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 gözəl yarım, səndədir, səndədir, hər ixtiyarım. Kərim Abbasov belə bir açıqlama verib ki, mən Tözəl Ağayevanı dinləmirəm. Bu qədər sənəti varkən boğazlarına nə bilim fikir vermir, yəni oxu tərzinə təbii ki. Mən onu dinləyəndə qıcıqlanıram. Öncəliklə öz adımdan deyim ki, Kərim, düşünürəm ki, bu nə sənə, nə mənə düşməz. Çünki adı üstündə Respublikanın xalq artistidir və Tünzalə xanım hər zaman sevilib, seviləcək də. Mən bilmirəm, valla niyə görə elə deyib. Tünzalə xanımın da səsi yaxşıdır. İndi həyatda nə deyir, bir o şəxsi işidir. Amma səsi, mahnıları yaxşıdır onun. Yəni, mən mahnılardan xoşum gəlir onun da. Yaxşı mahnıları var. Tünzalə xanımın doğrudan da ifaları da gözəldir. Mən onun geyimlərində də belə ekstra bir şey görmüşəm. Bəli, yaşı da deyəsən xeyli var da, o cür Tünzalə xanım. Tünzalə xanımın yaşını bilmirəm, xanımlar hər zaman, hər yaşda gözəl olur. Amma gözəl görsən. Amma bir onu bilirəm ki, Tünzalə xanım savadlı bir xanımdır, musiqi savadlı. Özü moşunu görsən. Gözəl yüksəkdir və eyni zamanda da Tünzalə xanım çox gözəl danışıq qabiliyyəti var. Və cavabı verəndə belə çox gözəl, siyasi tərzdə heç kimin qəlbini qırmadan verir. Düşünürəm ki, Kərim bunu biraz daha yumuşaq tərzdə səsləndirə bilər. Kərim də dostumuzdur, gözəl də ifaçıdır, gözəl ifaları var. Amma düşünürəm ki, Tünzalə xanım artıq adını alıb Respublikanın xalq artistidir. Və ona görə biz, inşallah biz də o yerə qədər gələk çıxaq, sonra Tünzalə xanım haqqında rəyimizi bildirərik. Növbəti ifaçıya keçid alaq. Ağla, buludsan ağla. Röyay Xan Azərbaycan Respublikasının xalq artisti. 2-3 il uzaqbaşı, ondan sonra gündəmdən birdən-birə o düşəcək. Yəni, belə gündəm qalmayacaq. Düşünürsən? Hiss edirəm. Bizim xalqda nəsə belə bir şey var da, kütlə, belə müğənnilər, belə adamları çox sevirlər. Halaldır da, mən nə deyirəm ki, adam qazanır şöhrət və xalq da sevir. Mən nə deyirəm ki, yəni, bacarır adam mən. Halaldır yəni. Halaldır deməkdən başqa nə deyə bilərəm ki? Yox, doğrudan da mən də Röyanı burdan salamlayıram və demək istəyirəm ki... Mən də salamlayıram, Röya xanım. Salam, Allah deməyən olsun. 2-3 ildən qədər pul toparla, sonra pul lazım olacaqsa. İnşallah ki, elə olmasın. Yox, çünki mən hiss edirəm. İnşallah ki, bu kəs hissiyyətini sizi yanıtsın. Çünki illərdir öz gücünə, ayağa qalxıb və... Mən qarğış eləmirəm. Yox, mən bilirəm bu qarğışı sadəcə hissdir. Amma heç demək istəyirəm ki... Bu qazandığı pullar... Çünki əziyyətlə qazanır, ona görə. Həm əziyyətlə qazanır, həm də bu adam ola bilər ki, çox sağa-sola boş yerlərə xərc deyir. Xərcləməsin deyirəm də, biraz yıxsın lazım olacaq. Nadim, bu bizim, bilmirəm, yox, bizim hamımızda var. Oqranda da lüks məkanlar axtarırıq, arabanı da lüks istəyirik. Ona görə deyirəm ki, biraz biznes kursunda sabah pula ehtiyac olacaq. Tamaşaçılara söz verdiyimiz, vəd etdiyimiz anons. Bizi nə gözləyir? Bizim görmədiyimiz nəyi Nadim artıq görür? Bir neçə ay huzur olacaq. O ki, gəldi Türkiyədəki seçkilər bitəcək bir 3-4 aydan sonra, Türk dünyası üçün o huzurlar bozulacaq. Orada kimin qalib olacağını hətta görürəm, mən onu demək, dilimə gətirmək, bugünkü gün istəmirəm. Bugünkü gün mən onu dilə gətirmək mənim üçün o qədər
xeyir eləməyəcək. Stopdur sənin üçün bir sözlə. Stop deyil, amma mən onlar üçün heç belə bir cüzi bir qüvvəyəm də. Yəni mənim sözüm çoxlarının bu cür qəbul olunması onlara xoş olmayacaq. Anladım. Amma mənim sözlərindən başa düşəcək ki, mən nə demək istəmişəm. Amma bu seçkilərdən sonra Türkiyədə olan 3-4 aydan sonra nə tər ki mən demişdim ki, Biden gələndə Bayquş gəlir. Bu sözü demişdim. Təzə-təzə bizim Qarabağ savaşı bitmişdi. Dedim ki, növbəti oyunlar bölgədə İran üzərində olacaq. Yenə də onun üzərindəyəm. Talibanla İran üzərində böyük savaşlar, qırğınlar olacaq. Bu qaçılmazdır. Bu, amma dünyanın savaşın tərkib hissəsi olaraq o bölgədə başlayacaq. Əslində politika izləyən adamlar dünyada nələr baş verdiyini açıq şəkildə görür və bugünkü gün öcə görür. Çox adam görür. Görməyən, bilməyənlər üçün də deyirəm ki, siyasəti izlə ki, sabahki gün üçün nə lazımdır, biləsiz. O ki, şovlara baş qoşduqca, sabahki gün nə etmək lazımdır, bilməyəcəksiniz. Artıq gec olacaq hər kəsin uşağı üçün, ailə üçün, hüzranı üçün. Mən qida azalacağını, çörəklər bahalaşacağını, mən bir çox proqnozlar bunlar vaxtında i̇ktisadi, demişəm. İqtisadi... Bəli, demişəm. Yenə də deyirəm, dünya 3 dənə tərəfdən savaş halına dönəcək və dünyada olmadığı gərginliklər yaradır. Üzü gülən gülü ölümlər demişdim mən vaxtı ilə. Üzü gülən ölümlər ordu, bir tərəfdə toy, qulaqlarında toy səsi, amma bədən gedir başqa yerə. Yəni, demək istədiyim odur ki, şovlar, belə qəşəng-qəşəng proyektlər yaradır, eləyir, efirlər, zad. Amma bir də gör ki, bir yerdə dong, bir dənə yerdə bir 100 nəfər birdən-birə getdi. Bir nəfər bir xəstəliklər. Belə-belə kütləvi şəkildə bir tərəfdən şov, bir tərəfdən də aqressiya insanlar artıq örgəşdirir. Dünyada bu dəqiqə bu proses gedir. Biz son 6-7-8 ayı yaşayacağıq, biraz bu stabillik olaraq. Ondan sonra dünya artıq bir xaosa kapanaraq qəbul edəcək. Dünya artıq bir aqressiyanı qəbul edəcək və çıxılmaz vəziyyətdə bir çox ölkələr, bir ölkələrlə olan savaşlar başlayacaq. Artıq bunu bugünkü gün çoxlu politologlar deyir. Nadim, bəzilər deyəcək ki, Nadim onların sözləri təkrar. Yox. Nadim 2014-cü ildə dediyi bu baş verəcək olacaq olan şeyləri bugün təhlil edirik. Açıq şəkildə. Dəfələrlə öz Instagram səhifədə dediklərim, Nadim Əli Xanov adında Instagram səhifədə dediyi proqnozları sadəcə təkrar edib xatırladıram sizə. İnşallah ki, yaxşı dediyimiz bütün proqnozlar çin olsun. Səni yenidən görmə ümidi ilə səndən ayrılırıq. Çox sağ ol, xanım. Allah köməyin olsun. İzləyən hər bir şeyə təşəkkür edirik kəslərə. Bizə bura buyurduğunuz üçün yenə də təşəkkür edirəm. Mən Nadim, şovmen yox, proqnozmen olduğu üçün mənim acı da düzgün olan proqnozları da heç kim məndən inciməməlidir. Mən yenə də deyirəm, hər kəsi təbii halı Allah qorusun. Biz pislik, mən o pislikləri olsun deyə ondan yana olan biri deyiləm. Mən istəyirəm ki, sadəcə insanlar tez oyansın, dünya savaşına yol açmasın. Amin. Təşəkkür edirəm. Biz sizinlə bugünlük sağollaşıram. Sağollaşıram ki, yenidən Stop layihəsindən sizləri yenidən salamlayıb. Sağ olun.